Azərbaycanda tütün məmulatlarının, o cümlədən etil spirtinin və alkoqollu içkilərin, şərabın, konyakın, arağın və digər spirtli içkilərin istehsalı, idxalı və satışı lisensiya tələb olunan fəaliyyət növlərinin siyahısından çıxarılıb. İndiyə qədər tütün məmulatının etil və alkoqollu içkilərin istehsalı üçün ayrı-ayrılıqda 5500 manat dövlət rüsumu ödənməklə Kənd Təsərrüfatı Nazirliyindən lisensiya alınıb. Azərbaycan Prezidenti İlham Əliyevin lisensiyalaşdırma sahəsində bəzi tədbirlər haqqında 21 dekabr 2015-ci il tarixli fərmanı ilə tütün etil spirtinin və alkoqollu içkilərin satışında lisensiya ilə bağlı qərarı öz əksini tapmayıb.